Salam əziz tamaşaçıları, əziz balıqçıları. Bu günlərin biz Sabirabad rayonundakı Şalalə deyilən yerdəyik. Gördüyünüz kimi burada, bax belə qəşək kütümə oxşayan voblalar çıxır. Baxın görün nə boydadır. Çox gözəl vobladır. Elə gördüyünüz kimi çox gözəl. Yəni kim desə ki bu kütümdür, kütümdür öyle. Bu vobladır, anaş vobladır. Balığın özünden götürün, şilkadan tutma, şilkadan gəsir tutma, balığın özünü tut. Ay, sağ ol. Yok, bu kadar bir şey acıracağım. Sağ ol. Gribi. Belay, da, vada da, belay, payet. Ona deyirsən. Ha, hürmetli video. Ha, hürmetli balıkçılar. Bu da, yani... Yeri cəmiyyət buna ziyad deyil. Amma bu kütüm, kütümdür. Deməli, krevetkaya götürdü. Bizə də bir kilo var. Bir kilo yatmalıdır. Yəni balıq vurur. Kilo, kilo 200 var, kilo 100 var. Şöyle yakından göstərim. Kütüləsə. Sabahda inşallah. Bu bovladır baba. Baba baxın görün boy da bovladır. Yox. Əziz balıqçıları, bugünkü balığımız belə sona çatdı. Çox gözəl balıq tutduq, istirahət elədik. Rasim müəllimin də bu günüm ad gündə, ad günü təbrik edirik. Təbrik edirik. Bugünkü. Vay pasmotlu. Yaxşı. Bugünkü. Bu da heç də bonusdur. Bax belə bir gözəl. 2 kilo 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 2 kilo